Gida Təhlükəsizliyi Agentliyinin əməkdaşları Yeganə Palıç Şadlıq Sarayında istehlakə yararsız məhsullar aşkar eləyib. Binəqədi rayon ərazisində yerləşən Təmkin Əliyevə məxsus Şadlıq Sarayında qurum tərəfindən keçirilmiş yoxlama zamanı müəssisədə müvafiq sənədləri olmayan, üzərində aşkar saxtakarlıq əlamətləri olan bir sıra spirtli içkilər aşkar edilib. Həmçinin mənşəyi məlum olmayan görünüşündə qaralma və istehlakə yararsız balıq məhsulu. 250 kq ət Son istifadə tarixi bitmiş kartoq məhsuluna da rast gəlinib. Bundan əlavə müəssəsənin sanitar-texniki və sanitar gigiyenik vəziyyətinin qənaət bəxş olmadığı, dondurucularda istifadə müddəti bitmiş məhsullarla istehlakə yararlı məhsulların bir arada saxlanıldığı, işçi heyətinin ilkin və dövri tibbi müayinədən keçmədiyi müəyyən edilib. Qeyd olunan məhsullar dövriyyədən çıxarılıb. Aşkarlanan nöqsanlarla bağlı müəssisə rəhbərliyi barəsində qanunvericiliyə uyğun müvafiq tədbirlər görülüb. Araşdırmalar davam etdirilir.